Ümumiyyətlə qardaş, sual belədir. Səcdə halında zikirləri 3 dəfədən artıq eləmək olar. Vacib olan bir dənədir. Bir dəfədir daha doğrusu. Vacib olan bir dəfə deməkdir. 3 dəfə demək bu kamillikdir, aşağı kamillikdir. Daha çox demək daha yaxşıdır. Yəni ona görə də sualın cavabı odur ki, səcdədə zikirləri, yaxud rukuda zikirləri, yaxud iki səcdə arasında olan zikirləri, Rabbiğfirli və s. bir dəfə vacibdir, ən aşağı həddi budur, bir dəfə deməlisən. Bilərəkdən deməsən, namaz nə olur? Batil olur. Üç dəfə yaxşıdır, lakin ondan daha yaxşısı var, daha çox. Üçdən daha çox. Məsələn, 10 dəfə deyirsən. Subhanə Rabbiyəl ələ, Subhanə Rabbiyəl ələ. Səcdədə bu icazədir. Lakin səcdədə... Tək süt söhbəti var. Yox, yoxdur. Nə qədər çox deyə bilər, nə qədər çox desən, o qədər yaxşıdır. Lakin səcdədə üstünlüyü vermək lazımdır. Nəyə? Dua. Hə, zikirlərdən, yəni, keçərli olan qədər dedin, hə? Yaxud üç dəfə dedin, sonra duaya üst tutmaq lazımdır səcdədə. Çünki yerdir, məqamdır. Duaların qəbul olması üçün yerdir. Peyğəmbər sallallahu aleyhi və sallam buyurur: "Aqrabu ma yakunul abdu min rabbihi və huwa sajidun." Qulun Rəbbinə ən yaxın olan vaxtı səcdədədir. Odur ki, fəctəhidu fi-dua. Duanı çoxaldın. Duanı çox edin. Au fa'aksiru fi-dua. Duanı çoxaldın deyir. Deməli, səcdəyə getdinsə, ən böyük görülən işlərdən biri duadır. Dünya və ahirətin üçün dua elə səcdədə. Çünki sən səcdədən qalxandan sonra ondan daha yaxşı yer tapa bilməyəcəksən dua etmək üçün həyatda. Yəni, sən Allaha ən yaxın olan yer axtarmırdın, qalxmısan, hara gedəcəksən ki? Deməli, bu bizə əsas verir yoxsa yox ki, səcdədə duaları çoxaldıq. Düzdür. Bəzi alimə deyiblər ki, dünya mənfəətləri istəmək, dünya şeyləri, bu dünyada olan şeylər istəmək səcdədə olmaz. Gərək axirətlə bağlı olan şeyləri istəyəsən. Lakin biz deyirik ki, baxmayaraq bunu bəzi alimə deyiblər, biz deyirik ki, bu düzgün deyil. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm deyir, duanı çoxaldın. Qeyd elədi yoxsa yox? Eləmədi qeyd. Yəni, qeyd eləmədi ki, ahirətdən bağlı olan şeyləri istəyin, qeyd eləmədi. Ümumi gəldiyi üçün biz deyirik ki, dünya və ahirət xeyirlərini Allahdan istəyirsən, rahat. Dünya və ahirət xeyirlərini Allahdan istəyirsən, rahat. Ona görə gərək, bax, o məqamdan istifadə edəsən, əxi. Ondan çox, Subhanə Rabbiyəl ələ, Subhanə Rabbiyəl ələ deyə bilərsən, lakin ondan daha çox üstünlü duaya üz tutmalısan, Allahu ələ. Fərqi yoxdur. O qardaşın sualı aydın oldu. Bəzi alimə deyiblər ki, bəzi alimə fərqləndiriblər. Deyiblər ki, nafilədə qapı genişdir. Dünya və ahirət. Fərzlərdə yalnız ahirət. Biz deyirik ki, fərq yoxdur. Namaz deyəndə, daha doğrusu səcdə deyəndə, nafilənin səcdəsini də ehtiva edir, şamil edir. Fərzin səcdəsini də şamil edir. Hər ikisinə aiddir. Aydın oldu axı. Dayıb. Gördüm, hə, indi. Fərz namazında yəni, çoxlu səcdədə qaldı. Nə, fərz namazında çoxlu səcdədə qalmaq, əgər imamsansa, gəli burada biraz təksənsə ixtiyar sahibisən, rahat təksənsə. Lakin imamsansa biraz fərqli ola bilir, çünki insan gələ fəqih olsun, biraz fəhmi olsun, arxadakılar əziyyət çəkə bilər, uşaq ola bilər, yaşda ola bilər, çünki nususda bu barədə barədə olub. Hə. Səcdədə edilən duaların Quranda olan ayətlər və ya qardaşın sualı başa düşdünüz? Çox yaxşı sualdır. Çünki duaların içərisində elə dualar var ki, məsələn, Rabbənə ətinə fiddunyə həsənə və fil əxirəti həsənə və qinə əzəbən nar. Bu ayədir. Bu Qurandan ayədir. Əli ibn Əbi Talib radiyallahu anhu, İmam Əli deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə səcdədə və rukuda Quran oxumaq qadağan etdi. Nəhiy etdi deyir. Nəhiy. İndi bu da Qurandır.
Quran ayəsidir. Ayədir. Bu Qurandadır. Və minhum men yəqul Rabbena atina fid-dunya bu ayədir. Bir qrup alimlər deyiblər ki, cümhur alimlər. Bax, Ravli səndən soruşuram axı. Görək bu gecə vaxtı necədir sənin fəhmini it olması? Nəhi aydındır, nəhi edib. Bu nəhi, burada olan nəhi haramlığa dəlalət edir yoxsa məkruhluğa? Yəni birinə kimsə oxusa harama düşür oxuması ilə, yoxsa bəyənilmir məkruha düşür. Problem yox idi, günah yox idi, lakin tərki daha əvvəl idi. Haram yoxsa məkruh? Qadağ edibsə haramdır. Başa düşüldünüz? Yəni belə deyək onda. Qardaş deyə qadağan edibsə haramdır. Quranda və nususda, yəni ümumiyyətlə nususda bütün peyğəmbərin qadağan etdiyi şeylər ya, əsl budur ki, haramdır. Lakin məkruh da ola bilir. Yəni nəhy edilən şeylərdə ikisi ola bilir. Haram da, məkruh da. Əmr edilən şeylərdə ikisi ola bilir. Vacib də, müstəhəb də. Aydındır axı? Əsl aydındır. Biz bilirik ki, haramdır, əmrlərdə vacibdir. Lakin onu çıxardan şeylər də var. Əmrdən çıxardı müstəhəb edən var, hə? Haramdan çıxardı məkruh edən şeylər var. İndi biz onu soruşuruq. Mən onu soruşuram ki, burada aydın oldu axı indi? Dəyişdi. Hə, məkruhdur. Burada isabət elədi haqqa. Cümhur alimlər, burada cümhur alimlər, əksəriyyət, deyiblər ki, məkruhdur, bəyənilmir. Məkruhdur. Birdən oxusan problem yoxdur, amma oxumasan daha yaxşıdır. Lakin bir qrup alimi deyiblər, yox, haramdır, nəhi, nəhidir, saxlayırsan əslində. Lakin biz deyirik, haqqa daha yaxın olan görüş, haqqa daha yaxın olan görüş odur ki, məkruhdur, bəyənilmir. Lakin, yəni bu cümhurun görüşüdür. Lakin bir qrup alimlər, deyiblər ki, məsələn, İmam Əz-Zərqaşi ləcnədə bu fətvanı verib. İndi dediyimi, əgər insanın qəsdi ayə, Qurandan ayə oxumaq deyilsə, qəsdi sırf o duadırsa, o duanı eləmək istəyirəm məsəcdə də. O duanı eləmək istəyirəm məsəcdə. Neyim mən? Qəsdim sırf duadır. Deyiblər ki, ləbə, səbihi, problem yoxdur. Bu qəsdlə oxunulmasına problem yoxdur. Ləcnə bu fətvanı verib. Bəzi alimlər də bunu deyiblər. Allahu ələm. Quran ayələrini səcdədə oxumaq məsələsini başa düşdü yoxsa yox? Dayıb, verin əxsi onlar. Zikirlər? Zikirlər rahatdır. Ya həyyələr başlatmaq. Rahat. Ya həyyü, ya qayyum, rəhmətikə əstəğiz. Əgər, qardaş, əgər bunu demək istəyirsə, məsələn, o yaxşı sualdır. Məsələn, Rəşad qardaş, səhər axşam zikirlərində bir dua var. Zikir. Yəni, mən bu duanı səcdədə eləmək istəyirəm. Hə? Aydın, o çox yaxşı sual idi. Misal üçün, ya həyyu, ya qayyum, ya həyyu, ya qayyum, bir rəhmətikə əstəğif, aslih, li şəni kulləh, və lə təkinli ilə nəfsi tərfətə ayn, hə? Olar olmaz. Biz deyirik ki, maniyə yoxdur, qardaşım. Maniyə yoxdur. Dua edə bilərsən. Aydın oldu, axı. Dayıb. Duadan əvvəl, İmam Nəvavi Rəhiməullah deyir ki, bütün alimlər ittifak ediblər ki, duadan əvvəl Allaha səna edib, Peyğəmbərə salavat demək duanın ədəblərindən müstəhəbdir. Qəbul olunması üçün şərt, qəbul olunması üçün məqamlardandır. Səcdədə necə yerinə yetirirsən bunu? Salavat. Sonda səcdə, sonda. Yəni, imam, yox, aydındır, sonda əvvəldə fərq edəmir, hansısa səcdə istəyirsən, elə. Həm əvvəldə deyir, həm baxırda. Duanın əvvəlində və axırında bu cür başlayıb, bu cür də qutarmaq deyir. Müstəhəb də alimə ittifak ediblər deyir. Ona görə Allaha, Allaha dua edəndə, mənlə sənsən? Yox. Mənlə deyilsən indi? Mənlənim səndə, mənlə səndə, hə? Dua edəndə mütləqdir ki, mütləq gərək Allaha səna edəsən, axı. Ədəblərindən də axı, Allahu Akbar, insan duasını mətləbə keçməmişdən qabaq, ya Allah ver, keçməmişdən qabaq səna edir. Tərifləyir Allah, Allah. Həm salavat, dua. Həm səna eyni şeydir. Həm səna, həm səna və salavat və dua. O dua sənin istəyindir, o sənə sırf sənə öz vaid olan şeydir. Şey, müstəhəbdir ki, müstəhəbdir ki, duanı, özünü, dua müstəhəbdir, düz deyir. Yəni, var bir dəfə eləyirsən, baxın. Məsələn, sənə elədim, salavat dedim, duamı istədim. Qardaşım, duamı istədim bir dəfə nədir?
Yalvar. Eyni dua. Eyni duanı. Eyni duanı. Eyni duanı daha çox. Bax, yadda saxlayın. Bir duanı, mətləbini, istəyivi. Daha çox demək Allaha, daha çox istəmək duanın qəbul olması üçün şərtlərdəndir. Yəni, məqamlardandır, ədəblərdəndir bu. İcabətin gəlməsi üçün. Aydın oldu, axı. Yalvarırsan, bax, axı. Sən denən abucat. Allahım, bağışla məni, deyirsən. Qardaşım, bir dəfə deməklə 10 dəfə, 20 dəfə demək eynidir. Qəlb açan sınır. Çox deməklə sınır, yox, axı. Şək yox, dünyada da elədir. Dünyada delədi. Bax, o qapını deyəsən, bir dəfə döydüm, getdim. Bir dəfə döydüm, getdim. Nədir desən, eləyirsən. Yəni qapını görə döyürsən. Vəlillahil məsəlul əla. Allahın misalı daha ucadır. Gərək çox istəyəsən Allahdan və insanın duasının qəbul olması üçün mütləq şəkildə deyirik. Ən birinci lazım olan şey qəlbin oyaq olmasıdır. Sınmış, zəlil vəziyyətdə olmasıdır. Qəlb həyatı qəlb diyanıb hazırdır. Bax, o halda olması. O da daha çox yalvarandan sonra olur. Allahım bağışla, Allahım bağışla, Allahım bağışla. Bəlkə də 20-də olacaq. Bəlkə də 25-də, bəlkə 30-da oldu. Hə, yazıq, saxlama özünü, neynirsən? Axırda olacaqdı səndə. Hə? Gəlib çatırsan o məqama. Ona görə səcdədə də daha çox yalvarmaq Allaha bu müstəhəb olan əməllərdəndir. Duanın icabəti verilməsi üçün. Bəli qaldırandı, həmd olsun aləmlərinə, peyğəmbərinizə salavat gətirəndən sonra duanı 3 dəfə təkrarlayıb. Səcdədə onu Sübhan Rəbbiyəl Alə 3 dəfə deyəndən sonra başa düşdünüz? Yox. Uca orada bir ehtiyac yox. Sən, yox, yox, var. Orada da var. Orada da var. Sübhan Rəbbiyəl Alə namazın zikridir yoxsa yox? Namazın zikridir. Sən Sübhan Rəbbiyəl Alə deməlisən onsuz da. Bəli, bu Allahı uca tutmaqdır. Lakin biz deyirik ki, duadan əvvəl edilən səna var, o əlavə səna istəyir ondan sonra. Əlavə səna istəyir. Yəni, sən namazın zikrindən keçirsən artıq duaya yox. Duadan da əvvəl nə lazım idi? Duadan həm səna. Onda Allahı tərifləyirsən. Tərifləyirsən Allahı. Allah əhlidir. Sən rahat ol. Yaqın ol. Nə tərifləsən Allahı? Yəni, deyirsən, Allahım, sən yerlərimə göylərin sahibisən. Əhlidir. Mülk sənindəndir. Əhlidir. Hər şeyə qadirsən, əhlidir. Deyirsən, tərifləyirsən. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allahdan çox nəyi sevən yoxdur. Bax, yox. Yox. Onu yada salmaq istəyir. Kim deyər bu hədisi? Bax, mən əvvəlini deyirəm, sizə axırını deyin. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allahdan çox bunu sevən yoxdur. Bunu nəyi? İbadətə. Yox, yəni, bax, sən də istəyirsən onu. Sən də istəyirsən, mən də istəyirəm. Lakin, Allah hamıdan çox istəyir onu. Yox, sən nəsən istəmək istəyirsən? Allah istəyir ki, ona bizdə var. Bizdə istəyir, yaxı, nə istəyir orada? Bizdə necə olur? Mən dedim, o elə şeydir ki, səndə də var o. Tərif. Sən demişdin? Ötürmə işinmədin. Sən bilsən niyə? Sən asta dedin, ürək eləmirdin. Onu yürə asta dedin. Eyni zaman dedin. O bəlkə də deyib, asta deyib onu. Allahdan çox tərifi sevən yoxdur. Bax, hamımız insanlıqda, danışırıqlar burada açıq. Kim üzünə tərifləməyi sevmir? Hamı istəyir, içərdə hamı. Amma biz ola bilər, haqqına tərifləmək ola bilər yox, axı. Zülümcəsini tərifli sevinir. Ay, sən bu nə? Əhli deyilsən, sən niyə sevinirsən sən? Amma layiq deyilsən, amma Allah tərifə əhlidir, layiqdir, axı, nə tərifləyirsən Allah? Hamısın əhlidir, axı. Ona görə Allahdan çox haqqına, haqqıdır ki, sən onu tərifləyəsən. Vallahi, adlarından biri Həmid. Həmid ondan. Nədən danışırdıq? Biz danışırdıq ki, səcdədə dua, Quran ayətləri, səhv zikirlər. Sən bilir ki, sonra qarmaşdır ki, alə. Misal üçün, Subhan Rəbbiyəl səcdədə olan fərzləri də. Bəli. Sonra həm sənan. Bəli, sonra dua. Salavat, dua. Bir təzdən deyəm aləni. Qutaranda? Ya, qutaranda dua. Qutaranda da deyirsən. Qutaranda da səna edirsən. Və? Məsəl üçün, Allahım, mənə xuşurlə namaz qılmağa nəsib edin. Bəli, üç dəfə. Üç dəfə. Təzdən həm bundan sonra da istəyirəm, özü istəyəcəm. Başa düşdünüz? O, dualar var, istəyirlər, sənin istəyirlərin. Hər fərqli-fərqli istəyə keçdiyicə səna salavat deyilmir.
Bu tək əvvəldə və axırda deyilir ancaq. Hə. Bax, çuxur dua elədim bunların hamısını. Dururam da o şey var. Allahumma salli ala Muhammed wa ala ali Muhammed. Elhamdülillah rabbil alamin. Bəzən demək ehtiyac var. Subhana rabbil alamin. Yox. Yox qardaşım, çünki artıq dediyim və o ödənil. O keçdi. Bilirik ki, təşəhhüddə ki, dualar müstəcəb edir, keçər edir. Bəli, gəlib hədisdə. Hə. Təşəhhüddə rəhbənəni deyə bilərik. Bəli, deyə bilərsən orada, rahat. Bəs o səhər axşam zikirlərini? Bəli, duaları, oradan bəzi duaları. Belə deyək, bir qrup alimlər deyiblər ki, sual başa düşüldü. Bir qrup alimlər deyirlər ki, Allahu ələm, o məqamda, yerdə, sünnədə varid olan zikirlər ki var, o yer üçün. Salavatdan sonra oxunan dualar nə qədərdir? Çoxdur. Allahumma innaka afuvun, Allahumma inni zalamtu nafsi, Allahumma ighfir li ma qaddamtu wa ma akhartu. Dualar çoxdur orada. Hə? Orada varid olan duaları seçib oxumaq daha yaxşıdır. Lakin bir qrup alimlər də deyiblər ki, o yer hansı yerlərdəndir? Nə istəyirsən özün istə. Hə? Deyiblər ki, istəyə bilərsən. Rahat. Hətta o dualardan da qardaş dediyi, o dualardan da Allah. Sən istədiyin varsa, misal üçün, Allahım ya həyyu, ya qayyum, bir rəhmətik əstəqif, istəyə bilərsən, deyiblər. Həydin al daxil. Təşəhhüddə salavatı axıra kimi deyik də, inək əmr ümmətin. Axırıncı rükətdə? Təşəhhüd ikinci. Xeyr, qardaşım, yox. Sən çaşdırdılar, mən onu görsün. Yox, ikinci rükətdə salavatlar oxunmur. Yalnız ətəhiyyət oxunur. Eşədən la ilahe illallah, eşədən Muhammed Rasulullah. Bəli, deyənirsən, qalxırsın üçə. Dörddə. Axırın cür rükətdə hamısını oxuyursan. Nəyi? İki də yox. O gün bu dərs olmadı. Yox. O gün bu barədə dərs olmadı. Biz bu barədə çox tanışmışıq. Mənim nə qədər dərslərim var bu barədə. Bu səcdəyə aid dediyin şeylər, rüküyə də aiddir. Dua məsələ. Yox, qardaşım. Yox. Müəllim, şeydir, bir də qardaş... Yox, rükuda yalnız Allah təzim edirsin. Fənə Rabbiyəl azim. Yalnız bu zikiri və o barədə rükuda varid olan zikirlər ki var. Hə, olmaz, hə. Qadağa gəl. Bəli. Necə? Rukuda dua eləmirsən. Rukuda Allahı təzim edirsən. Bir də bəzi qardaşlar var ki, Fatihəni zədə oxuyanda səhv-süf oxuyurlar, dəhşət səhv-süf oxuyurlar. Nə intihar. Allahu akbar. Yəni məxrəclərdə belə səhv olur, hə? Bilərəkdən eləmir. İndi qardaş biraz pərtəyə fasonu deyim, yoxsa biri çığını deyəmir, biri sığını deyəmir. Nəsə çox belə bərbad halda oxuyurlar. Namaz qılanda da özü imam durur da. İndi qardaşın obyekti olur, qardaşın dükkanı olur, adam bir söz deyə bilmir də. Adam bilmir necə adam o nəsihət eləsin ki, deməyə də adam utanır da. Amma çox bərbad halda oxuyurlar da. Yəni ki, bildiyiniz yəni cavab. Cavab budur ki, yol tapmaq lazımdır qardaşa nəsihət üçün. Bəs desə ki, mən budur da, bu alınmır, onda necə? Əgər Fatihə surəsində, Fatihə surəsi var, ikinci oxunan surə var Fatihə surəsi. Düz dəxi, Fatihə, onsuz namaz yoxdur, Fatihəsiz. Lakin ikinci surə oxunmasa, ikinci surə oxunmasa, hətta bilərəkdən oxunmadı, əmin getdin rukuya, biz deyirik ki, namaz yerindədir. Aydındır, ona görə də ikinci rükətin oxunuşunda, daha doğrusu, ikinci surənin oxunuşunda səhifə yol versə problem yoxdur. Yox, əgər Fatihədə səhif olur iki cür. Təcvid səhifi qaydalara riayət eləmir. Məddərdə uzatmalardır, idğamdır, ixfadır. Orada qaydalar var ya təcviddə. Hə? Ona riayət eləmir. Məsələn, valəddallin. Uzadın, valəddallin. Riayət eləmədi, hə? Təcvid qaydalarına riayət eləməməsində problem yoxdur. Yox, əgər məxrəclərdə problemi varsa, hərfləri düzgün çıxartmırsa, nəticədə məna dəyişirsə, biz deyirik ki, namaz batil ola bilir bilərəkdən. Ona görə, aydın ol daxil, ona görə mütləqdir sizin üzərinizdə qardaşa, mütləqdir aramızdan biri qardaşa nəsihət eləsin. Axı. Mütləqdir. Ravil, burada səhlənkarlıq eləmək olmaz. Arxasında deyənim namaz qılırsan sən. Burada baxmırsan obyektdir, baxmırsan işidir. Nəsiyyət eləmək sənin müsəlman olaraq haqqın. Mütləqdir bu. Mütləqdir bu. Mütləqdir bu. Allah razı olsun. Ola belə, ola. Hər bir halda ondan daha yaxşısı üzbəz nəsiyyət eləməkdir. Ər kidən adam yoxdur, biri nəsiyyət eləsin və salam. Bismillah. Ver. Sual cavab eləyirik də, onsuz da problem yoxdur inşallah, soruşaq. Limon yoxdur, hə, orada. Yoxsa durma.
Oturmuşa sakin. Yok yok durmadı o. Sen istersen özünü istifadə elə. Hə. Böyle bir hal olur. Hə. Demek ki bir görsən ki işten adam yorgun ağrın gəlirdi ha. Namaz qılırsan, qutarırsan, zikirlər edirsən, bilmirsən sən nə dedin, nə edin. Yatıb bir saatdan sonra durub, əhvar ruhənlə namaz qılmaq olar tərzdən. Bir dəfə qılandan sonra. Bir dəfə qılandan sonra. Aydın oldu sual axı. Yəni olur belə hərdən qardaşlar soruşurlar, Rəşad qardaş, gəldim, qıldım, bilmədim heç necə qıldım. Sonra yatdım, durdum, gümrah oldum, özüm yaxşı hiss elədim. İstəyirəm ki qılam, orada bilmirdim sözləri necə deyirdim. İndi daha yaxşı qıla bilərəm xuşu ilə. İkinci dəfə qılmağım olar yoxsa yox? Biz deyirik ki, ümumiyyətlə saxlayın bunu. Əgər birinci dəfə qıldığım namazın o yorğun halında vacibatlar, şərtləri, rukunları yerində olubsa və bununla namaza girib çıxmısansa tam ikinci dəfə qılmağa ehtiyac yoxdur. Düzgün deyil. Çünki zimmət artıq boynundan qalxıb. Aydındır. Yox, əgər dəqiq olaraq bilsən ki, bu üç şeydə şərtlərdir, rukundur, vacibatlardır, xələl olub. Onda, hə, amma zimmət olaraq boynundan qalxıb deyə ehtiyac yoxdur. Lakin sən neyə bilərsən? Sən özün çoxlu nafilə namazlar qıla bilərsən rahat. Çünki hədisə əsasən nafilələr fərzlərdə olan naqisliyləri, boşluqları dolduruyorsa yox. Qıl qardaşım, çoxlu aktivsən, maşallah qıl. Aydın. Amma fərzi ikinci dəfə qılmaq biz deyirik ki, bu düzgün deyil. Belə eləmək lazım deyil. Bu hal salihlərdə olur. Bax mənə. Allahu aləm. Allahu aləm. Demək olar bunu. Bunu demək olar, çətindir bunu. Salihlər belə namaz qılıblar, qılmayıblar. Yani ben demek istiyorum ki, iyi bir hal olabilir ki, Allah'ın emrine gelende, mesela şimdi. Allahu alem, ben diyebilmeyeceğim buna. Allahu alem. Salihlerde bu hayatlarında baş verip yoksa Allahu alem. Mevzudan kendine çok sual vermeli. Kardeşlerin sual, onsun mevzu yoktu kardeş. Sual, sen sual verir, bismillah. Bir de bir dur sen ki, kardeşler namaza başladı, cemaat namazdı. Gelişmişim, imam rükudadır. Tekbir getirdim, gittim rükuya. He. Bilmedim ki, giriş təkbir elədim, yoxsa rukiyaya getmək təkbirə. Bu namaz sayılır, yoxsa sayılır? Başa düşdü sualı. Belə halına rastlaşmışsınız, qarşılaşmışsınız. Çox maraqlı sual. Atın giriş təkbiri olsun, gözünə. Yəni biz deyirik ki, təkbiratul ihram namaza girəndə birinci təkbir ki var, Allahu Akbar, nədir hökmü? Rukun. Hə, rukun. Rukun deyil. Olmasa namaz batildi. Biz deyirik ki, əgər qardaş imam rukudadırsa, gəlib arxadan qoşulmağa imama, Allahu Akbar edib gedibsə rukuya, qalxıb namazı qılıb, tamamlayıb, bilmir hansını edib, hə? Elə dedi? Bilmir hansını. Biz deyirik ki, təkbiratul ihram niyyəti ilə təkbir etməyibsə namaz batildi, onu yenidən qılmalıdır. Mütləqdir bu axı. Çünki təkbiratul ihram yoxdur səndə, neynəmisin sən? Ona görə də ən kamil hansıdır? Ən daha yaxşı, əfsəli hansıdır? İmam rükudadır, sən gəldin qiyam halında. Qiyam. Dedin, Allahu Akbar. Hə? Təkbiratul ihram, namaza girdin, əsas budur. Ondan sonra daha kamil odur ki, yaxşı odur ki, bir dəfə də edib, intiqal təkbirini edib, gedəsən rükuya. Birdən əgər yox, ikincini etməyib, gedsən namaz səhiyyidir, narahat olma. Amma birinci də problem. O da bizim tez eləyir ki, rukiyə çatsın. Aydındır, hər bir halda bunu etməyibsə, təkbiratul ihram niyyəti ilə, hə? Niyyəti ilə təkbiri etməyib, namaza giribsə namazı onun batildir. Allahu ələm. Allah razı olsun, əx. Bitir namazından sonra həzirə qədər iki rükət yerinə qalmaq lazım, namazdan onu tamamlamaq lazım. Biz deyirik ki, əsl budur ki, insan vitr namazını saxlamalıdır. At, bismillah. At, Allah. Hə? Verəcək inşallah. Əsl budur ki, insan vitr namazını axırıncı namaz etməlidir. Bu əsildir, hədisə əsasən. Mən daima deyirəm, qardaşlara, bu yerinə diqqətin qulasın. Bu barədə sual çox soruşurlar deyə. Danışın. İnşallah
Allah subhanahu ve teala hamı üçün faydalı etsin. Qardaş səbəb oldu, soruşdu sualı. Nə edirsən? Qardaşım, insan bilir öz halını gündəlik. Nə vaxt yatır, nə vaxt durur, nə vaxt namaz qılır filan bu kimi. Hər insanda gedişat müxtəlifdir həyatının. Ümumiyyətlə qayda olaraq yadda saxlamaq lazımdır ki, işa namazından sonra fəcr namazı daxil olana qədər gecə namazının vaxtıdır. Vitr namazı da gecə namazıdır. Bu başa düşüldü. Vitr namazı gecə namazından ayrılmır. Gecə namazıdır. Gecə namazının da vaxtı işadan fəcrə kimidir. Yəni, avtomatik. Vitrin vaxtı gecədən işadan fəcrə kimidir. Həmin o vitr namazı var. O vitr bir rükət qılınan namazdır. Bir rükət. Vitr. Vitr tək deməkdir, bir rükət. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, axır namazınızı vitr eləyin, yəni tək edin. İşa namazından sonra insanların halları müxtəlifdir. Bir neçə halı zikir edir. Mən məsələn, bilirəm ki, işa namazından sonra sübh namazına qədər yatmayacağım, oyağam. İşim var, işləyirəm məsələn. Mən nə edirəm? İki rükət, fəcrə qədər, nə qədər gücüm çatdı, namaz qılıram. Yatmayacağım axı. Hə? Namaz qılıram, rahat. Sübhə yaxın, oyağa baxı. Vitri qılır. Vitri nəyi? Bir rükəti qılıb namaz bağlayıram. Artıq fəcr namazı daxil oldu və salam. İnsan var yatır. Yorğundur gəlib işə namazından sonra. Yatır. Yatanlar özü iki cürdür. Bir dəfəlik yatır sübhə kimi. Hə? Başını qoydu. O niyyətlə ki, fəcrdə duracaq. Artıq fəcr daxil olub. Biz onda deyirik ki, sən qardaşım işadan sonra vitr namazını qıl yat. Nəyi qıl yat bir rükəti? Hə? Bir rükəti qıl yat. Yəni 3 deyib. Bir rükəti. Bir rükəti. Vitir birdir. Sən bir rükət vitiri qılıb yatırsan. Aydın oldu axı dayım. Adam var deyir ki, o, yox, Rəşad qardaş, sübhə qədər yox. Mən gecə duracam. Gecə duracam. Sən gecə duranda namaz qılmaq istəyirsən axı. Namaz, ola bilsin namaz qılasan. Vitiri nəyə görə qılıb namazı bağlayırsan ki? Biz deyirik ki, namazı açıq saxlayırsan. Yatdın. Gecə durdun. Nə qədər istəyirsən qıl. Elə ki, məsələn, 2-də oyandın. Hə? 2-də oyandın. 3-ə qədər namaz qıldın. Sonra dedin, yox, mən artıq bax saat 3-dən fəcrə qədər namaz qılmayacağım. Biri qıl bağla. Namaz qılmama qərarını verdinsə, artıq biri qıl bağla. Aydın daxı, yox əgər. Dedin ki, Rəşad qardaş, bu hallardır da zikr edirəm ki, ola bilər hansımızsa qarşılaşaq. Rəşad qardaş, mən işə namazından sonra fəcr yatıram, fəcirdə oyanacam. Vitri qılıb yatıram. Qıldım, yatdım. Subhanallah, oyandım. Vitri də qılmışam. Oyanmışam, yuxu da yoxdur. Namaz da qılmaq istəyirəm. Namaz qılmaq olar, olmaz. Biz deyirik ki, namaz qılmaq olar, icazəlidir. Lakin bir şərtlə. Sən iki rükət istədiyin qədər namaz qıla bilərsən rahat. Lakin sonda yenidən ikinci dəfə vitri, yəni vitrin nəyi? O bir rükət var idi, onu qılmamaq şərti ilə. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, bir gecədə iki dənə bitir, olmur axı. Aydın oldu, belə hesab edirəm ki, formaların hamısı izah edə bildim. Gecə namazı məhduddur ki? Məhdud deyil. Qardaşın sualı aydındır. Gecə namazı məhduddur yoxsa yox? İmam İbn Teymiyyə rahimahullah deyir ki, kim desə ki, Şeyxülislam İbn Teymiyyə deyir, kim desə ki, gecə namazı müəyyən ədəddən sonra qurtarır. Bundan o yana qılmaq olmaz. O xətalib deyir.